özel bir təyirəli, sanatları, müşahidi, iştirakçılarıyla dostumuz Məmməd Ərazoğlu bizi öz yurduna gətirmiş. Məmməd Ərazoğlu'nun həyatında özel evində, işində, həqiqətən hamımız heyran olan həyatında biz anlar yaşadık, şeyler yaşadık. Məmməd dostumuzun kitabın təqdimatına həyatı olsa da bizə deyirlər, özünə məxsus şəkildə kitablarını bağlıdırız. Kitablarını. Bəli, kitablarını. Həqiqətən Məmmədin bu elədir ki, bu gedişi, bu hərəkəti eləmək ki, ilk oldu. Yəni, mən işlədiyim bu müddətdə, bu cür belə bir tədbirim, mən həmişə tədbirlərimi biraz rəsmi şəkildə, biraz həmin müəyyən məkanlarda zəbd olurdu. Amma bu səfər Məmməd özünə məxsus elə bir şəkildə belə bir tədbir təşkil edədi bizlə yəni. Sizin hər birinizi mən burada görməkdə şadam, xüsusən bizim asaqqalımız, özəl şairimiz, Xanalı müəllimin, həm də Xanalı müəllimin elə bir ki, evində, obasında biz buraya girişdik, burada oturduk, görüşdük. Mən Məmməd qardaşıma öz bayramları qısa çıxışında da olsa, öz xoş arzularımı bildirdim. Bir daha mən Məmmədi təbrik edirəm, Məmməd müəllim həqiqətən çox istedadlı şairdir, istedadlı insandır. Onun keçən illərin bir siyasətə bildirilməyinə qədər oldu. Az da olsa orada xidmətim varsa, mən buna sevinirəm. Və mənim həqiqətən o təqdim etdiyim namizədlər içərisində ən çox elə istədiyim, arzuladığım şəxslərdən biri oydu ki, o ümumiyyə layiq bir insandır. Amma ondan narazılığım da təbii ki, bir də gətirməliyəm. Bildiyim qədər Məmməd uzun illər bu bədi yaradılığımla məşğulub, amma bayanlarda biraz da mən əvvəl eşitdim ki, birinci kitabı 2020-də çıxır. 3 il ərzində 5 kitabı çıxıb, belə götürənlər 3 il üçün o çox məhsullar bir işdir, amma ümumən götürənlər. Təbii ki, burada mən onu deyirəm ki, olmaz. Bizdən, səndən yar-yar qalan məhələ odur. Bu sözü, sən bu sözü də biraz heyf, insan gələk heyf gələk. Bu söz ilahi bir sözdür. O söz küçədən keçən kiminsə bir-birindən barışır, sözü söyləyir. Həyat, aynən sənə bu söz gəlirsə, və onu sən küçəyə toplayırsansə, yəni nə mənada onu kitab halında bir abilə kimi saxlamasansa, bir günahkarsan. Günahsan edirsən. Məmməd mən səni təbrik edirəm, sənə uğurlar arzu edirəm. Səndən söhbət də həmişə bizim üçün, mənim üçün bir faydalıdır. Həmişə xoşdur, səmiyyətinlə, mehribançılığınla, salamınla, dəhlərlərlə, düşüncənlə, sən təqdirsən çoxlarınla. Onun üçün də sənin həmişə mənim yanımda və bizim bölməmizdə yerin var, yerin görünür və mən həmişə arzu edərdim ki, İmkan daxilində, onsuz əlifələrin gücündə, amma yenə çox arzu edirəm ki, əlifələrimizi də ayıqlar edəsən. Sənə uğurlar. Arzu edirəm ki, sənin başqa xoş günləri və biz yarışaqlarım. Nəvənin toyu olsun, özünün bir ad günün olsun, yümləyin olsun, amma orada o gözəl nəvə. Mərmələ dedik, 10 ildən sonra Allahın bəxş etdiyi bir ölmandır. Allah onu korusun. Hamısın adımlarından deyirəm. Allah onu korusun. Allah qismət edər inşallah onun və digər nəvələrin xeyr işində və burada oturanların hər birinin. Subayların toyunda, həmçin mənə özüm də deyirəm, subaylarımızın toyunda belə gözəl. Təbii ki, bizim bir əhəl subay və erkəyimiz var. Onun toyunda. Onun toyunda bizə deyilir. Allah tezliyəcəm, bizə qismət edəsin. Öpürəm, təşəkkür edəm.